Qeyd eləmək istəyirəm ki, artıq biz ikinci ildir ki, Fövqəladə Hallar Nazirliyinin mini futbol üzrə yarışlarını keçirdik, çempionatını keçirdirik. Keçən il 19 qurumun idmançıları iştirak edirdi, əməkdaşları iştirak edirdisə, bu gün 22 qurumdan artıq iştirak edir. 250-yə yaxın idmançı var, iştirakçı var. Bu da bizi çox sevindirir ki, bizim Nazirliyin əməkdaşlarının arasında çox maraq var il ərzində. Hər ay bizim yarışlarımız var. Çalışacaq ki, əməkdaşlarımız asudə vaxtlarını ancaq və ancaq belə keçirə bilsinlər. Mən qeyd etmək istəyirəm ki, bilirsiniz ki, Azərbaycanda idman geniş yer alıbdır və nəinki professional səviyyədə, mən deyərdim ki, bizim cürbəcür idman növlərimizdən dünya
Avropa Olimpiya oyunlarının iştirakçısı və medalçıları, çempionları var və sevindirici haldır ki, bu günləri nazirliklərdə də belə maraq var və hətta onu da qeyd eləmək istəyirəm ki, biz artıq cürbəcür idman növlərindən gələcəkdə professional idmançı kimi də nazirliklərdən seçə bilirik və fürsətdən istifadə edib mən şəxsən öz adımdan, nazirimizin adından ölkə prezidenti cənab İlham Əliyevə minnətdarlığımızı bildiririk ki, Azərbaycanda yaranan idmana ümumiyyətcə hər bir sahəyə olan qayğı bu günləri öz nəticəsini verir və inanıram ki, Azərbaycan millətinin bu günləri bizim əməkdaşlar, bilirsiniz ki, Allah uzaq eləsin, fövqəladə hal olarsa da bizim əməkdaşlarımız o zaman həmişə insanların köməyinə gəlir və istərdim ki, heç vaxt fövqəladə hal olmasın, ancaq ona baxmayaraq bizim əməkdaşların sağlam olunması bizim gələcəkdə millətimizin daha da yaxşı qorunması deməkdir. Mən bütün qarşıdakı yarışlarda, indiki keçirilən çempionatda arzu edirəm ki, bizim əməkdaşlarımız ancaq və ancaq güclərini yarışlarda idmanda sınasınlar. Bu yarış münasibətilə hamını təbrik edirəm. Bu günləri komandaların çoxu yoxdur burada. Amma 10 günə yaxındır da bizim yarışımız davam edir. Çox gərgin mübarizədə bu günləri layiqlilər burada durub. Mən deyərdim ki, bir neçə komandalar vardı. Mən Qəbələni qeyd eləmək istəyərdim ki, çox gözəl komanda ilə iştirak elədilər. Dördüncü yerə çıxmaqları da mən deyərdim ki, bu da nəticə sayılır. Bir neçə komandamızda dəyişikliklər var. Keçən ilki ilə bu ilki də müqayisə eləyəndə maşallah oyunlar dəyişib, komanda sayı dəyişib. Günləri 22 komanda iştirak edirdi. Bizim ən əsası məqsədimiz odur ki, sizlərin asudə vaxtları belə keçdi. Bu bizim il ərzində keçirdiyimiz 5-ci yarışdır. Və inanıram ki, sizlərin də ürəyindəndir ki, hər il bizim yarışlarımız getdik. Həm səviyyə artır, həm kəmiyyət, həm keyfiyyət artır. Bizim qarşıda bir neçə maraqlı yarışlarımız da var. Mən burada çoxlarınızı çox yarışlarda görürəm. Hər bir əməkdaş bacarığını göstərir. Bu günləri hamınızı ürəkdən təbrik edirəm və bütün bugünkü gündə biz bu yarışları keçirməyimizdə ümumiyyətcə Fövqəladə Hallar Nazirliyində olan günləri bu hava bir insanla bağlıdır və sizlərin adınızdan, sizlərin inanılan ürəyindəndir ki, bu günləri bizim Cənab Nazir Kəmaləddin Heydarovun yaratdığı şəraitdir ki, bu günləri biz burada belə yarışlar getirdik. Və bildiyiniz kimi Azərbaycanda idmana geniş yer verilib və hər bir idmançı indi deyərdim ki, hansısa biri dünya Avropa çempionu olursa artıq bu vəzifə kimi bir şeyə çevrilibdir. Çünki çox sevilir, çox hörmətlə qarşılanır o insanlar və bu şəraiti də bizə yaradan bir insandır. Azərbaycanın hörmətli prezidenti cənab İlham Əliyev və sevindirici haldır ki, cənab İlham Əliyev bizim həm Milli Olimpiya Komitəsinin prezidentidir. Gördüyünüz kimi tək professional idmançılara yox, bu günləri siz professional deyilsiniz, amma professional səviyyətində oyunlar göstərirsiniz. Professional səviyyəsində bu günləri demək olardı ki, gələcəkdə mən düşünürəm ki, sıralarınızdan elə insanlar var ki, cəlb olunacaq gələcəkdə professional idmanlara. Mən dediyim, bayaq sadaladım, bizim 13 idman növündən yarış keçirdik və onların arasında bu günləri bizim Fövqəladə Hallar Nazirinin mini futbol üzrə komandamız var, sizlərin sıranızdan seçilib bu komandaya cəlb olunacaq və Azərbaycan çempionatlarında iştirak edəcək. Gələcəkdə də çox güman ki, beynəlxalq yarışlarda da iştirak edəcək. Hamınızın adından ölkə prezidentinə minnətdarlığımızı bildiririk ki, yaranan şəraitdə biz öz vaxtımızı belə keçirə bilirik. Və yenə də qalibləri də, medal qazananları da və qazanmayan komandaları da təbrik edirəm. Bütün qrup oyunlarında çox gözəl oyunlar göstərdi. Çox gözəl, mən görürdüm, həmi qapçı kimi, həmi də kapitan komanda kimi uşaqlara düzgün oyun göstərdirdi, deyirdi nətər oynamağı. Biz həmi mənim adımdan, hamınızın adımdan onu təbrik edirəm. Ən yaxşı qapçı kimi. Qamətin məlimdən bir gəl. Keçin. Görüşürdüyüz. Təbrik edirəm. İnanıram gələn ilə çempionun adı dəyişəcəkdir. İnanıram ona. Təbrik edirəm birinci yeri. Gəlin.
da. Maşallah. Komanda rəhbərlərinizə.